Bura yaqın ki Laçın rayonudur da. Aha. Bura bizim Laçının rayonu. Ve çıxırıq şəhərə. Ey şərəfsizlər. Hamısı burdadır, ha? Şərəfsizlərə baxın, ey ha. Ba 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 ba. Şərəfsizlərdir, ba. Ermənilər, ey maşınlarına bax. Hamısı burdadır, işləyirlər, ba. Magazinlər, zədə, hamısı işləyir. Adamın ürəyi ağrıyır. İstəyirsən düşəsən şərəfsizləri pisat qoyasan ora qırasan. Ti qıran kimi. Gördünüz lan atar baxırdılar bizə. Bura bizim Laçın şəhərimizdir. Nə gözəl yerlər. Buyurun. Gözəllik salonlarına bax, canı yanmamışlar. Qaydın da girəcəm bura. Canım oradadılar, ha. Hamısı da işləyir, aktiv. Deyə, idarələr. Baba, şərəfsiz oğurluğa iş. Oturublar orada. Öz işləri ilə məşğuldurlar, hələ də. Deyə, evləri, işıqlarına qədər yanır hamısını ki. Burası magazinlerin yandırıqlar. Qoymayıqlar, güya bizə qalsın, mən neyləsin. Deyə, sizi şərəfsizlər. Gedəndə yandırıb gediblər. Moykalarına qədər var. Gələ düşüb oradan magazinlə sigaret alardıq, hep pulu var ermənilərin bizdə. Burada yaqın ki kafeləri olub, buralarda söküb aparıblar, bax heç nə qoymayıblar qalaba. Kiriş alanından belə söküb aparıblar, dəmirin. Var qaçda. Nə maşını da, zapıdı bu nədir? O şafı arar, Spartin nədir? Evlərindədirlər, bax maşınları al-hazırda oradaydı. Yaşayırlar, bax. Dedi, bax bu evdə, bax. İtləri də özləri kimi, bax belə boylanıb baxayaq, bax, bax bizə, bax. İtləri də özləri kimi, baxın. Hal-hazırda evlərindədir, baxırlar oradan. Gördüyünüz evlərdə yaşayırlar hələdə.